Bugün Cumhuriyetin Dəmir Yolu, Poçt ve Telegraf Naziri Xudadad bəy Məlikəsanovun ruhu şaddır. Çünkü onun doğulduğu Tux kəndini düşməndən azad etmişik. Bugün Cumhuriyetin Maarif ve Dini Etiqad Naziri Nurməmməd bəy Şahsuvarovun da ruhu hürriyyətə qovuşub. Çünkü onun göz açdığı Laçın dövrünə qayıdıb. Şuşada doğulmuş Azərbaycan Xalq Cumhuriyeti Parlamentinin üzvü Nəriman bəy Nərimanbəylinin ruhunun dolaşdığı Şuşa da azadlığına qovuşub. Və nəhayət, Azərbaycan Xalq Cumhuriyyətinin hərbi naziri Xosrov bəy Sultanovun doğma kəndi olan Kürt Hacı da Azərbaycan əskərinin nəzarətindədir. Hərbi nazirin ruhunu şad edəcək daha böyük səbəb ola bilərmi? Azərbaycan bütöv halda müstəqillik həzzini 23 ay yaşamışdı. 70 illik istibdaddan sonra növbəti dəfə azadlığa çıxanda isə yaratmaz idarəçilik səbəbindən torpaqlarımızın bir hissəsini itirdik. Son 30 ildə Azərbaycanın müstəqilliyini torpaqlarımızın 80% hiss edirdi. Vətən müharibəsində qazanılmış qələbədən sonra isə Şərqdə ilk demokratik respublika olan dövlətimizin müstəqilliyi qədər önəmli ərazi bütövlüyü də bərpa edildi. Şuşaya qədər, Kəlbəcərə qədər, Zəngilana qədər, Qubadlıya qədər olan müstəqilliyimiz indi dövlət sərhədlərimizə qədər böyüdü, özünə qayıtdı. Şuşa bizimdir. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Özünə qayıdış gününüz mübarək.